Qadınlar biznesdə olarkən niyə oyun oynadıqlarını tam olaraq da bilmirlər. Qadınların biznesdə olan səhvləri haqqında danışan bir neçə videomuz var və olacaq, davamı da olacaq. Amma bu gün qadınların biznesdə elədiyi səhvlərlə yanaşı diqqətdən yayınan nüansları danışacağıq. Burada əsas nüanslardan biri nədir? Oyunlar. Təbii ki, həyatda uşaq olarkən həm qızlar, həm oğlanlar hamısı oynayır, amma aktiv baxsaq görərik ki, oğlanların həyatında oyunlar daha aktual qalır. Hətta qadınların bəyənmədiyi, deyindiyi, hələ də uşaq kimi davranırsan, niyə oyun oynayırsan dediyi nüansları görürük. Amma bu nə qədər faydalıdır və ya nə qədər ziyanlıdır və iş həyatına necə təsir edir deyə bir sual versək, burada maraqlı bir səbəb görəcəyik. Kişilər biznes həyatında nəyə görə daha uğurlu olurlar və yaxud da ki, daha irəli gedə bilirlər? Bu demək deyil ki, qadınlar irəli getmir. Gedənlər də var. Amma bunun ümumi bir qaydasının bir hissəsi də var. Yəni səbəblərdən biri oyun oynaya bilən insanlardır. Biznes bir oyundur. Və əgər sən oyun nədir bilmirsənsə, oyunun qaydalarını dərk edə bilmirsənsə, oyunun içində olarkən bu oyunu idarə edə bilmirsənsə, təbii ki, qalib gəlmə ehtimalı aşağı düşür. Bəs oyunu nə qədər yaxşı biliriksə, təcrübəmiz nə qədər çox olursa, nəticə nə olur? Nəticələrimiz yaxşı olur və eyni zamanda oyundan daha çox həzz ala bilirik. Çünki biz artıq oyunçu oluruq. Təsadüfi bir hadisəni yaşayan bir insan olmuruq. Biz başa düşürük ki, həmən bu oyunun əvvəli var, sonu var, növbəti səviyyəsi var və yaxud da ki, başqa oyunçuları var və s. Biznesə eynən bu gözlə baxdıqda beyninizdə hansı düşüncələr dəyişir deyə özünüzə sual verə bilərsiniz və bu sualla bir neçə dəqiqə ərzində qala bilərsiniz. Yəni suala həmişə cavab vermək önəmli deyil. Bəzən sadəcə olaraq sualı özünə verib beynində oyananları kəşf eləmək və oyanan hissləri dərk etmək bəzən daha önəmli olur. Və ümumiyyətlə hər kəsin oyun oynamaq tərzi də var. Kimi cühalçılıq eləyir, kimi daha ciddi oynayır, kimi çox əsəbləşir, kimi daha sakit olur. Yəni oyun oynamağın tərzi də fərqlidir, insanın temperamentinə əsasən davranış tərzləri də fərqlidir və bu biznesi də özünü eyni şəkildə göstərir. Bəzən mənə deyirlər ki, biznesdə təcrübəniz o qədər də yoxdur. Nəyəcə biznes coaching ilə məşğulsuz? Həyatda necə davranırıqsa, biznesdə də eyni cür davranırıq və əsasən də eyni problemlərlə biznesdə də qarşılaşırıq. Və daxilimizdə olan prosesləri korreksiya etməklə hətta iş həyatını korreksiya edə bilirik. Çünki şuur, düşünmə tərzi, oynama tərzi, həyatda var olma tərzi necədirsə, hər yerdə aşağısı yuxarısı eyni tərzdə olur. Təbii ki, insanda fərqli-fərqli obrazlar olduğu üçün bir sahədə bir cür hərəkət eləyə bilər, başqa sahədə başqa cür hərəkət eləyə bilər. Bu hallarda olur, yəni insan obrazdan bir neçə obrazı ola bilir, amma kök olaraq eyni ehtiyaclar tam səmimi olanda, özü ilə olanda necə olursa, əsasən bir tərzdə olur. Qadın biznesdə belə yanaşır ki, elə bil ki, bu bir tədbirdir və hamı gəlir ki, orada yaxşı vaxt keçirsin, yaxşı nəticələr olsun və hamı xoşbəxt olsun. Təbii ki, çox gözəl niyyətdir və bəzən də qadını biznesdə irəliyə apara biləcək bir bacarıq, bilik və istəkdir. Amma nəzərə almalıyıq ki, əgər sizlə bərabər kimlərsə qalib olursa, hansısa siyahıda siz qalib yox, məğlub olursunuz. Ona görə də ümumi həyatda qalib olmaq, hər kəsin qalib olması üzrə hər hansısa bir fəaliyyətdə ola bilərsiniz, amma biznesdən isə qazanmaq istəyirsinizsə başa düşməlisiniz ki, burada bir yarış halı var. Yarış halı var, o demək deyil ki, biz başqalarını məhv etmək üçün yanaşmalıyıq bu işə. Xeyr, sadəcə olaraq başa düşmək lazımdır ki, məsəl üçün,
Başqalarında bu varsa mən eynisini eləyə bilmərəm. Mən öz unikallığımı tapmalıyam və ortaya özümə aid bir şey çıxartmalıyam və yaxud da ki, onda varsa məndə də olsun. Bunlar elə tərzdə sərgilənəndə bizə lazım olan nəticəni vermir. Çünki hər kəsin dediyim kimi, hər kəsin fərqli temperamenti var, fərqli tərzi var. Onda bunu məsəl üçün o mağazin açdı, paltar satdı, qazandı. Deməli mən də mağazin açıb, paltar satıb qazana bilərəm. Bu sistem nə qədər effektiv olur? O paltar bəlkə çox sevir, amma sən bəlkə paltarı heç sevmirsən. Və yaxud da ki, o dəbə uyğun, tərzə uyğun, əsasən kütlənin geyinəcəyi tərzdə paltarları sevdiyi üçün daha çox satış edə bilər. Amma sən unikal və fərqlisən deyə sənin işin daha fərqli və daha çətin gedə bilər. Ona görə də kimisə təkrarlamaq, bu artıq oyunu kopyalamaq kimi bir şeydir. Yəni real oyunun içinə girmirsən, sadəcə olaraq eyni oyunu yaşamağa çalışırsan, kiminsə oynadığını oynamağa çalışırsan. Amma bayaqki mövzuya qayıtsaq, qadın biznesə bir tədbir kimi yanaşanda burada biraz, yox, bəzən də çox uduzma prosesi baş verə bilir. Çünki normadan artıq mərhəmət olur. O tədbir dediyimizdə, hansı ki biznes tədbiri deyil, normadan artıq hamının əylənməsi, xoş keçməsi, xoşbəxt olması üzərindən qurmağa çalışılır bəzən. Emosional bir yüksəliş yaşaması üçün və s. Amma biznes bir strukturdur. Bu struktur qurulmalıdır və struktur emosiyalardan asılı olmadan da işləməyə bacarmalıdır. Yəni yüksək emosional vəziyyətdə də olanda, aşağı da emosional vəziyyətdə olanda struktur öz-özünə getməyə bacarmalıdır. Qadınların deyərdim ki, işdə ən böyük çətinliyi, iş qurarkən, iş davam edərkən, biznesdə olarkən ən böyük çətinliklərindən biri sırf emosional durumudur və daim olaraq emosional dəyişkənliklərin yaşanmasıdır. Əslində qadının biznesdə uğur qazanması üçün hər şey var. Bəzən kişilərin qurduğu biznesdə emosional xoşbəxtlik aşağı olduğu üçün gərginliklər daha çox olur. Komanda ruhu daha zəif ola bilir və nəticələrdə uzun müddətli olmaya bilər, daim dəyişən bir struktur ola bilir. Qadınların amma daha emosional yanaşması əslində strukturun daha güclü, daha möhkəm, birliyin çox olması və uzun müddət bərabər getməsinin şəraitini yarada bilər. Amma bu yenə də bəlli bir balans nəticəsində olmalıdır. Yəni emosiyalar biznesin əsası deyil, strukturdur, zehindir biznesin strukturu, əsası. Və bunun üzərində sadəcə olaraq canlı saxlamaq üçün, daha çox yaşaya bilməsi üçün emosional tərəf daha canlı, şəffaf və xoş ola bilər. Çünki insan işdə daha çox zaman sərf edir, nəinki evdə. O onun, yəni gəlin qəbul edək ki, ikinci evi kimidir, hətta bəlkə birinci evi kimi olur bəzən. Ona görə nə qədər maksimal ola bilirsə, orada onun iştirak etmə fəaliyyətinin, necə deyim, özünün ifadəsinə yaxın olması. Yəni nə qədər mən çox rola girirəmsə işdə, nə qədər çox gərginlik yaşayıramsa, təbii ki, orada bir o qədər az olmaq istəyəcəm, daha tez qaçmaq istəyəcəm və yaxud da ki, mən orada həzz ala bilmədiyim üçün mən orada bəlli bir enerji qoymayacağam. Amma mən orada maksimal dərəcədə öz potensialıma uyğun yerdəyəmsə və potensialıma uyğun da hörmət qoyulursa, təbii ki, mən orada daha xoşbəxt olduğum üçün başqa yerdə gedib öz potensialımı ifadə etmə ehtiyacını duymayacağam. Duysam belə, bu hansısa səbəblərdən dolayı olacaq, hansı ki, bunu korreksiya edib həmin iş yerində qalma ehtimalını artıracaq. Yəni deməyim odur ki, insan daha çox elə işdə olur bəzən və iş ev qədər doğma olduğu halda insan həqiqətən də böyük işlər görə bilir. Məcburiyyətdən və ya ehtiyacdan da böyük işlər görür, amma ehtiyacdan, ağrı ilə, gərginlik ilə gördüyü yerdə çox uzun müddət qalmaq istəmir və yaxud da ki, daimi gərginlik olduğu üçün bəlli bir səhvlərə yol verir və inkişaf ehtimallarını görüb həmin şirkətin, həmin işin inkişafına dəstək olma ehtimalı çox aşağı düşür.
Bir misal çəkəcəm. Deməli, bir xanım bir şirkətdə çox böyük bir vəzifəyə qədər yüksəlir, çox uğurlu olur. Başqa iş yerinə keçir, hətta daha üst bir pozisiyaya keçir, amma orada artıq istədiyi kimi bir işi alındıra bilmir. Və orada çox böyük bir suallar yarandı ki, nə oldu? Bəs məndə alınırdı, mənim uğurlarım var idi, mən çox böyük işlər görürdüm, amma artıq məndə bu alınmır. Nəticə etibarilə biz başa düşürük ki, problem oyunun qaydalarını bilməməkdir. Hər şirkətin stabil olaraq, eyni olaraq qalan qaydalarından başqa fərqli bir qaydaları da var və mən bu qayda dedikdə hamının bildiyi yox, bir müddət işlədikdən sonra içəridə gedən o başqa bir oyunun qaydaları deyək, oyunun qaydalarını dərk etməliyik. Çünki hər şirkətdə bu fərqlidir. Hətta hər şirkətin hər şöbəsində belə oyunun qaydaları fərqli ola bilər. Və əgər yeni iş yerinə gəlmisinizsə, başa düşməlisiniz ki, eyni davranışdan eyni nəticəni başqa iş yerində əldə etmək çox çətin ola bilər və yaxud da ki, mümkün olmaya bilər, bəlkə də alına bilər. Amma %100'dür ki, hər şirkətin özünün strukturu, özünün ab-havası, özünün qaydaları, özünün stabil qalaraq var olan qaydaları və təbii ki, stabil olmayan qaydaları var. Çünki hər biznes bir oyundursa, böyük oyundur və ya kiçik oyundur. Hər bir oyunun da öz qaydaları var və o qaydalara əsasən də hərəkət edəndə o işçidə, o rəhbərdə daha yaxşı alınır. Çünki nəyin içində olduğunu bilir və yollarını başa düşə bilir. Və təbii ki, yeni işdə hər hansı bir insanı özünə müəllim seçməyə və yaxud da ki, onun gözü ilə struktura baxıb, strukturun nə olduğunu anlaya bilmək böyük bir addımlardan, faydalı addımlardan biridir. Burada qeyd eləmişəm ki, yadımdan çıxmasın ki, nəyi demək istəyirəm. Ola bilər ki, bəzən videonu çəkəndən sonra deyirəm, bu çox vacib nüans idi, mən gərək bunu deyəydim. Ona görə də qeyd eləmişəm. Bu cümləni də yazmışam, təkrar da demək istəyirəm. Biznes hər kəsin qalib gəlmə mövzusu deyil. Biznes bir yarış ola bilər, biznes bir fərqlilik yaratmaq istəyi ola bilər. Ona görə də irəlidə getmək istəyi, daha çox qazanmaq istəyi, var olmaq, böyütmək və s. və s. Ona görə də burada hər kəsin qalib gəlmə mövzusu təəssüf ki, aktual deyil. Təbii ki, nə qədər çox təcrübə varsa, nə qədər fərqli yerlərdə işləməklə daha çox təcrübə qazanmaqda nə qədər bu üst-üstə düşür deyə bilməyəcəm. Çünki fərqli yerdə iş təcrübəsi hələ hər strukturun oyun qaydalarını bilmək deyil. Amma məsələn uzun bir yol varsa, uzun bir təcrübə varsa, neçə illərin təcrübəsi varsa və hər şirkətdə yetəri qədər oyunu başa düşəcək qədər adam işləyibsə, təbii ki, bir neçə yerdə işləməsi artıq onun şirkət daxili, biznes daxili oyun qaydalarının yaranması, yaşanması, oynanılması haqqında daha çox məlumat verir. Ona görə də belə bir insanlarla məsləhətləşmək, onlarla danışmaq, hətta məsləhətləşmək belə olmasa, onları dinləmək iş fəaliyyəti üçün faydalı ola bilər. Hətta yəni bir sual belə verə bilərsiniz ki, iş həyatında yəni sizin şirkətdə məsəl üçün nə düşünürsünüz? Necə bir qurulmuş struktur var? Və buna bir oyun kimi baxsaq, necə bir oyundur? Deyə bir sual verib, mövzu açıb, onlarla söhbət edib, maraqlı məlumatlar, belə deyək, əldə edə bilərsiniz. Məsəl üçün, inkişaf eləmək üçün qadınlar bəzən oynamağı unudur deyə oynaya bilərsiniz. Məsəl üçün, şahmat oynaya bilərsiniz, tenis oynaya bilərsiniz, badminton. Yəni, içində azdan, çoxdan yarış duyğusu olan oyunları oynamaq biznesdə olan o enerjini içinizdə aktivləşdirməyə, yetəri qədər dəstək olmağa açıq bir strukturdur deyək. Çünki beyin bəzən analıq instinkti çox yüksək olur, hamıya mərhəmət, hamıya kömək, bəzən rəfiqə ruhu içəridə çox böyük olur və yaxud da ki, dostluq çərçivəsində fərqlidir. Yəni ki, hamıya yaxşı olsun. Amma eyni zamanda belə bir enerjinin də aktiv qalması
Təbii ki, biznesi inkişaf elətdirməkdə, biznesdə olaraqdan inkişaf eləməkdə dəstək olur. Adi telefon oyunları nə qədər bu prosesdə aktiv faydası ola bilər deyə bilmərəm. Çünki burada daha bədən tam iştirak eləmir. Emosional olaraq iştirak eləsə də fiziki olaraq tam iştirak eləmir. Ona görə də fiziki olaraq da iştirak edə bildiyiniz fəaliyyətlərdə yarışma olan daha faydalı ola bilər deyə düşünürəm. Amma heç olmasa telefonda bəzən o strateji oyunlar olur. Onlarla da oynamaq olar. Özünüz üçün həmişə olduğunuz yerin qaydalarını yazmağa çalışın. Yəni yeni bir mühitə gəlmisinizsə müşahidə edin, maksimal dərəcədə müşahidə edin. Yeni yerə gəldiyiniz anda sırazı öz qaydalarınızı, kim olduğunuzu, necə olduğunuzu, sizin öz qaydalarınızı ifadə etmədən öncə və yaxud da ki, biznesiniz var və işçi gəlib, ona da müşahidə edə bilərsiniz ki, o hansı qaydaları bura belə deyək, qatmaq istəyir. Amma maksimal dərəcədə müşahidə etmək lazımdır ki, burada qaydalar nədən ibarətdir, burada hansı oyun gedir, hansı proses gedir və mən bu oyunun harasında olmaq istəyirəm, necə oynamaq istəyirəm, harada qalib gəlmək istəyirəm, hansı prosesin qalibiyyəti hissəsində olmaq istəyirəm və nəticədə mən buradan nə əldə etmək istəyirəm, nə qazanmaq və nə qazandırmaq istəyirəm və bu mənim həyatımın hansı bir hissəsində nə qədər rol oynayır. Mən oyunçu olaraq burada kiməm? Qadın biznesdə bu hissəsinə yetərli qədər diqqət eləsə, həm daha rahat yaşaya bilər. Çünki emosional çox burada iştirak eləməyə ehtiyac qalmır. Daha çox zehni bir struktur, anlayış gəlir və bu yetərli qədər emosiyaları azad eləyir. Və daha rahat qadının işdə irəliləməsinə şərait yaradır. Əgər uzun olsa, üzrlü sayın, çalışdım ki, maksimal dərəcədə qısa lazım olan məlumatları ötürə bilim. Oyununuz maraqlı olsun, gəlirli olsun və həm potensialınız üçün, həm də yaşamağınız üçün faydalı olsun. Hər hansı bir sualınız varsa yazın, cavablandıracağım. Öncədən izlədiyiniz üçün təşəkkürlər.